Bir istəyim, bir duam var Ulu Tanrı. Başqa ilah tanımıram səndən ayrı. Axı mənə bu unvanı sən vermisən. Həlnəyin var məndən istəsən demisən. Məndə sənə üst tutmuşam. Analara uzun ömrünə səb elə. Məndən ondan kəsib elə. Nə olardı? Nə olardı? İndi anam sağ olardı. Bircə quru nəfəsi də mənə arxa dağ olardı. Oturardım qarısında diz üstə. Deyərdim ki canım sənə fədə olsun nə ola ki bircə yolda sən də məndən nə istə nədan belə soluğum düşüb baxışlara keçə gündüz yanmağının naxışıdır alnındakı qırıqlara qoy bir yolda mən oturum yastığının qırağında qoy bir yolda mən candayım gecə məni çağıranda Ateş olub bu sevgiyə qalansam da, pərvana təcəyi başına dolansam da, uyuqsuz gecələrim bir canın əvəsinə deyəndə. Sən elə bir zirvəsən ki, mən nə qədər uçalsam da, barmaqlarım ətəyinə deyəndə. İllərdir ki, həsrət yükünü daşıyıram. Qətər gedib mənse indi xəyallarla, çin olmayan arzularla yaşayıram düşünürdüm gözlərindən bircə andıq məndən razı qaldığını duya bilsəm bircə kərə öz əlimlə ayağını yuva bilsəm kifayət idi sirat adlı o körpüdən asan keçim bəlkə onda bu dünyanın rahat keçim bu yazdığım öz oğluma vasiyyətdir anası sağ olanlara nəsihətdir bu sözləri oxuyan kəs Zaman gedir, durma tələs. Papaqnı qoy qarşına, yaxşı-yaxşı daşın, düşün. Demə sabah, elə bu gün, get hal ahval tutanından. Min nazını çəkib sənin, sən dünyaya gələn andan. Gör bir nələr keçir onun ürəyində, bir xəbər tut arzusundan, diləyindən. Bir sığal çək o ağarmış tellərinə qucaqlayıb dişlərini səçdə ilə sənin üçün gecə gündüz dua edən əllərini kiçilməzsən, ucalarsan. Zaman keçər, bir gün sən də mənim kimi qocalarsan. Buraxdığım bu füsseti 50 yerə yazmağını istəmirəm. Mənim kimi peşman olub ürəkləri parçalayan belə şeir yazmağını istəmirəm. Bir tablo çək, bir tablo çək bu dünyanın özü boyu da. Bir kitab yaz Füzulinin sözü boyu da. Dəyərini uca tutsan, dəyərini uca tutsan analarının ayağının tozu boyu da. O kimdir ki, İblis onun qəlbindəki məhəbbətin, mərhəmmətin, sədaqətin əyəmmiş? O kimdir ki, Tanrı ona uf deməyi bəyənməyir? O anadır. Onun yeri alemlərin ən ali üst qatındadır. Ona görə cənnət onun ayağının altındadır. Xəliq eləməy qudretindən pay veribdir Tanr ona. Adəm oğlu anladınmı kimdir ana? O həyatın mənasıdır, özəhidir. O həyatın məzmunudur, qayəsidir. Ana Allah ayəsidir. Ana Allah ayəsidir.